Erməni şagirdlər bu sözləri yazıb gedirlər. İşğaldan azad olunmuş Azərbaycan torpaqlarını tərk edən erməni məktəblilər özlərindən sonra biz havanı zəhərləyəcəyik ki, bütün Azərbaycanlı uşaqlar ölsün. Biz sizə yaşamağa imkan verməyəcəyik kimi aqressiv ismarışlar qoyub. Axaraz xəbər verir ki, bu haqda sosial şəbəkələrdə erməni səhifələri yazır. Artsaqdakı şagirdlər məktəbin fasadında və sinif otaqlarının divarlarında belə yazılar yazıb, deyə erməni istifadəçiləri qeyd edib. Erməni uşaqlarının bu terror əhvalı əslində birgə yaşayış imkanlarını kimin məhv etdiyi, kimin nifrət saçdığını aydın göstərir. Bu uşaqları tərbiyə edən millətlə birgə yaşamaq, münaqişəni bitirmək mümkündürmü?